Göstərir radio. Rıza bəy, bu bilsiz nə deməkdir? Anadır, arzularım varım her zaman Qarabağ. 115'den çox ölkədə olmuşam. Xanımınızla necə tanış olmuşsunuz? Həman qız ki, mən 40 ildə axtarırdım. Her gün gəlir adama aşık ola. Necə arva doğurur evə yürəyə bizi? Bir arada imkan olsa evə də gəldi, bir dərtləşəydi. Ki, hər kəs elə mənim ətrafımdadır, elə bir ki, mənim dostumdur. Şəkilə baxanda, hansısa bir məsələyə bütün baxış dəyişib sizdə? Gözlərimi yummuşam, dedim, Riza qutardı da vaxtı. Siz məni çəkərsiniz. Göstərir radio, şənbə günü. Saat 16:30'da Real TV'de.